The Boring Company. Boring Company şirkəti tam olaraq belə başladı. Bir gün trafikdən bezən Elon Musk özünə qazma maşını almaq qərarına gəlir və şəhərin altında oymağa başlayır. Şirkət adını qazma sözündən götürür. İngilis dilində qazma mənasını verir. Eyni zamanda cansıxıcı mənasını verir. Hər kəs Maskın zarafat etdiyini düşünəndə hadisələrin həqiqəti üzə çıxır. Arji mərhələsində olan Mask tunel qazanxanası layihənin videolarla nə qədər təsirli olacağını sübut etdi. Darıxdırıcı tunellər normal şəhər trafiki içərisində 1 dəqiqədə təxminən 6 dəqiqə məsafəyə çatmağa imkan verir. Boring Company tunelləri xüsusilə İstanbul və New York kimi şəhər trafiki hər gün kilitləndikdə və qısa məsafələrdə belə saatlarla gözlədikdə çox yaxşı işləyir. Əslində şirkətin ən böyük problemi bir tunel açmaqdır. 2 kilometrlik tuneli açma dəyəri 1 milyard dollardır. Elon Musk bunu kilometrə görə 100 milyon dollara indirməyi hədəfləyir. Bu vasitənin keçməsi üçün yalnız kifayət qədər tunel açılır. Bu, 14 metrlik tunellər, yəni normal bir tunelin eyni yarısı deməkdir. Sistemin işi əslində olduqca sadədir. Tunelə daxil olan avtomobillər elektrik daşıyıcısının üzərində dayanır. Bu daşıyıcılar vasitənin saatda təxminən 204 km sürətə çatmasını təmin edir. Hədəf olaraq Tesla sahiblərinin bu xidmətdən faydalanması planlaşdırılır. Ən çılğın nöqtə Amerikadakı evləri bu tunelə birbaşa bağlamaqdır. Bu tunellərdə elektrikli avtomobillərdən başqa nəqliyyat vasitələri olmayacaq. Səbəb təbii ki, tuneli dolduracaq işlənmiş qazlardır. Əlavə havalandırma xərclərinə ehtiyac olduğu üçün benzinli və ya dizel yanacaqlı nəqliyyat vasitələri bu tunellərdən istifadə edə bilməyəcək. Elon Musk ayrıca tuneldə əmələ gələn tullantıları tikinti materialına çevirəcək və az büdcəli ev tikintisi üçün bağışlayacaq. Nəhayət, şirkətin hazırda 4 fərqli şəhər üçün infrastruktur layihələri var. Bunlara tunel daxili ictimai nəqliyyat daxildir. Elektrikli avtomobil sahibi olmayanlar bu ictimai nəqliyyatdan faydalana bilməyəcəklər. Hər nəqliyyat vasitəsində 12 nəfər olacaqdır. Bu, gündə 40 mindən çox sərnişin deməkdir.